Azərbaycanın xalq artisti, kino rejissor Ramiz Əzizbəyli vəfat edib. O bu gün 73 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Ramiz Əzizbəyli bir müddətdir koronavirusa yoluxmuşdu. O daha sonra infarkt keçirmişdi. Xalq artisti Zəngəzur qəsəbəsində yerləşən koronavirus xəstələrinin müalicə alındığı modul tipli xospitalın reanimasiya şöbəsində müalicə olunurdu. Xatırladaq ki, Ramiz Əzizbəyli 1948-ci il ilun 20-də Baş Şəhərindən adanılıb. Allah rəhmət eləsin.